Bu arada Almanya'nın Xarici İşlər Naziri Azərbaycan ve Ermənistan Xarici İşlər Nazirlerinin iki gündür devam eden görüşüyle bağlı paylaşım edib. O, Ermənistan ve Azərbaycanın sülh müqaviləsinə doğru cəsarətli, lakin çətin yolla getdiyini qeyd edib. Biz federal hükümet olarak yaraların sağalması ve sülhün elde olunması için aparılan sülh danışıqlarını dəstəkləyirik. Bu yolda atılan her bir addım vacibdir, deyə paylaşımda qeyd olunub.